salam. Mən də öz növbəmdə hər kəsi salamlayıram. Biraz həyəcanlıyam. Birinci çıxış mənə qismət oldu. Qismət. Rafiq müəllimlə danışdıq. Rafiq müəllim dedi ki, sən özünü biraz arxalara sal. Birinci çıxışlarda həmişə biraz həyəcanlı olur. Mikrofonun səsi çıxmır. Eləyə bilmədik. Bəli, bugünkü forumun əsas mövzusu, sloganı dəyişək, var olaqdır. Və strategiya panelində bizim danışacağımız strategiya haqqında olacaq. Amma dəyişək, var olaq anlayışı özü-özlüyündə əgər əlavə iki dənə söz əvvəlinə qoysaq, iki dənə söz arxasına qoysaq, hər hansı bir şirkətin əslində missiyasını əhatə edə bilər. Yəni, kontekst olaraq baxdığımızda. Və bugün mən dəyişməyi strategiyada, doğru strategiyanı müəyyənləşdirməsi haqqında danışacağım və var olmağı əslində bazarda güclü rəqabəti necə aparmalıyıq, onun haqqında danışacağım. Bildiyiniz kimi, şirkətlər bazar mühitində müxtəlif qərarlar verirlər və bunlar çox vacib biznesin fəaliyyətinin davam etdirilməsi üçün çox vacib qərarlar olur və onların var olması, bazarda qalib olması üçün çox əhəmiyyətli olur. Burada bir neçə qərara baxacaq, əhəmiyyətli qərarlar hansılarını verirlər, şirkətlər nə ilə məşğul olacaqlar, yəni hansı sahədə, hansı sektorda, hansı sferada, hansı bazarda fəaliyyət göstərəcəklər, şirkətin miqyası nə olmalıdır, bu qərarları verirlər. Digər tərəfdən rəqabətdə üstün olmaq üçün nəyə əhəmiyyət verəcəklər, hansı kriteriyalara əhəmiyyət verəcəklər və zaman içində buna necə uyğunlaşacaqlar, onlara fokuslanırlar və o qərarları verirlər. Dördüncü məsələ isə öz resurslarını, öz daxili resurslarını necə formalaşdıracaqlar, qərar verirlər. Yəni, bu dörd qərar qoyduq burada. Əslində, bunlar ən əhəmiyyətli qərarlardır. Şirkətlərin fəaliyyətlərinin başlanğıcında, çıxış nöqtəsində verdikləri əhəmiyyətli qərarlardır və bunlar birbaşa olaraq şirkətlərin strategiyaları ilə əlaqədədir. Yəni, strategiya deyəndə əslində nə başa düşürük? Yəni, Azərbaycan bazarında, bəli, ədəbiyyatda var, şirkətlər strategiyaları olduğunu düşünürlər və ya bir çox şirkətlərində var. Amma bunun mən biraz izahını vermək istəyirəm, strategiyaya necə baxıldığını, ən azından mənim və ya dünyada necə baxıldığını. Yəni, strategiya əsas üç elementdən ibarətdir. Yəni, birincisi, strategiyada nəzərə alınmalı olan uzunmüddətli hədəflər və məqsədlərdir. İkincisi, biznesin fəaliyyət sahəsidir, fəaliyyət dairəsidir. Üçüncü isə şirkətin rəqabət mövqeyi. Əslində, bu üç element birləşərək şirkətin strategiyasını ortaya qoyur. Bəli, uzunmüddətli hədəflər və məqsədlər dediyimizdə nə nəzərə tutulur? Bu, bizim bir neçə il sonra, bir neçə il müddətinə müəyyənləşdirdiyimiz və nəyə nail olmaq istədiyimizi göstərən hədəflərimizdir, məqsədlərimizdir. Yəni, bildiyiniz ki, qısa müddətli də olur hədəflər, məqsədlər, amma strategiyada əhəmiyyətli məsələ bir neçə il sonranı görməkdir. Yəni, burada şirkətlər, bir çox şirkətlər hədəf olaraq bazar payının müəyyən faizə çatdırılması, yəni içki bazarında bazar payının artırılması və ya şəkər bazarında ola bilər, hər hansı telefon bazarında yeni məhsullar və istehlakçıda dəyər yaratmaq, bu kimi hədəflər satış həcmini müəyyən miqdara qaldırmaq kimi uzun müddətdə nail olunması istənilən hədəf və məqsədlər burada nəzərə alınır. Yəni, uzun müddətdə hədəflər niyə əhəmiyyətlidir? Şirkət ən azından başda öz istiqamətini, öz yolunu müəyyənləşdirməlidir. Yəni, burada əslində bir şəkil qoymuşuq. Yəni, insan dayanıb sual var və fərqli istiqamətlər var. Yəni, ilk olaraq biz o istiqaməti seçməliyik və ona doğru getməliyik. Bu, sonra da bizə nə edəcək? Bizim biznesin fəaliyyət dairəsində fokusumuzu
bir hədəf uğrunda, bir məqsəd uğrunda cəmləşdirməyə kömək edəcək. Biznesin əhatə dairəsi dediyimizdə isə burada nə nəzərə alınır strateji konseptdə? Bildiyiniz kimi, hər bir şirkətin hədəf qrupu var. Bu yaşa görə bölünə bilər, davranışa görə bölünə bilər, müəyyən digər xüsusiyyətlərə, coğrafi olaraq bölünə bilər. Digər məsələ, məhsul portfeli var, biznesin əhatə dairəsində dediyimiz fəaliyyət sahəsinin məhsul portfeli var və üçüncüsü də dediyimiz kimi bir coğrafi mövqeləndirmə var. Yəni şirkətlər burada əslində stratejik olaraq hansı target qrupu hədəfləyəcəklərini müəyyənləşdirirlər, hansı regionda mı, Azərbaycanda mı, Bakıda mı, rayonlarda mı, hansı coğrafiyaya müraciət edəcəklərini müəyyənləşdirirlər, bir də hansı məhsulları istehlakçılara çatdıracaqlar, onları müəyyənləşdirirlər. Bu nə verir? Bunları müəyyənləşdirmək şirkətlərin davamlı və ardıcıl qərarlar almasını imkan yaradır. Ki, bundan sonra bu istiqamətdə getdikdə şirkətlər daha sonra geri dönməyə çox çətinlik çəkirlər və ya onlara çox baha başa gəlir. Üçüncü element, axırıncı element isə rəqabət mövqeyidir. Və rəqabət mövqeyinin müəyyənləşdirməkdə ən əsas məsələ, nəticə odur ki, şirkətin rəqabət üstünlüyünü ortaya qoymaqdır, müəyyənləşdirməkdir. Və güclü rəqabət üçün əslində rəqabət üstünlüklərini müəyyənləşdirməsi əsas məsələdir. Rəqabət üstünlüyü dedikdə əsas iki növ olaraq biz burada baxa bilərik rəqabət üstünlüyünə. Birincisi, xərclərdə, maya dəyərində üstünlük əldə eləmək. İkinci isə fərqlənərək üstünlük əldə eləmək. Azərbaycan bazarında hər ikisini tətbiq edən şirkətlər var. Əslində, maya dəyərini üzrə üstünlük əldə edən şirkətlər daha çox standart və böyük həcmdə məhsullar bıraxırlar. Burada böyük istehsal zavodları tikən şirkətlər daha çox buna fokuslanırlar və məhsul portfelində bu cür məhsulları bazara verirlər. Digər tərəfdən fərqlənərək burada əslində daha çox dəyər yaratmaq, məhsullarda, qablaşdırmada, məhsulun keyfiyyətində əlavə, xüsusiyyətlər əlavə edərək bir üstünlük yaratmaq olur. Bəli, strategiyaya baxdıq. Yəni, strategiyanızı müəyyənləşdirdik. Əslində, əhəmiyyətli məsələ, nüans burada. Bəli, biz bir strategiya müəyyənləşdiririk, bu bizə bir istiqamət verir, amma eyni zamanda bizdən bir kompromis tələb edir. Biz əgər strategiya müəyyənləşdiririksə, strategiya bizdən bir kompromis tələb edir. Bu kompromis nədir? Bir, əgər biz böyümə hədəfi qoyuruqsa, özümüzə bazarda böyüyəcək, həcm olaraq daha çox satacaq, bu, bizdən kompromis olaraq mənfəətdən kompromis tələb edir. Biz mənfəəti müəyyən optimal səviyyədə saxlayaraq, kompromisə gedərək, böyüməni hədəfləyəcək və bazar payımızı böyüləcək. Digər tərəfdən, əgər biz dəyər yaratmağı, əlavə dəyər yaratmağı özümüzə hədəf olaraq qoymuşuqsa, burada biz nə edəcək? Xərclərimizdən kompromisə gedəcək. O dəyəri yaratmaq üçün təbii ki, biz investisiyalarımızı, marketin yatırımlarımızı və digər fəaliyyətlərimizdən kompromisə gedəcək, artıracaq. Digər bir məsələ, innovasiya və dividend ödənilməsi. Əgər şirkət hədəf olaraq dividend, innovasiya etməyi, innovasiya lideri olmağı, yeniliklər gətirməyi hədəf olaraq qoyursa, o deməkdir ki, o il sonunda mənfəətindən dividend verməyəcək. Və bu məbləğləri nə edəcək? İnvestisiya olaraq, investisiya, innovasiyaya qoyacaq. Digər tərəfdən, dördüncü misal da burada, əgər biz sənayi müəssisələrinə satışa fokuslanırıqsa, burada o demək ki, biz pərakəndə bazarında kompromisə gedəcək, fokusumuz ancaq B2B satışına yönləndirəcək. Bəli, biz kompromisə də getdik, fokusumuzu müəyyənləşdirdik.
rəqabətdə üstünlük üçün fəaliyyətlərə başladıq, üstünlüklərimizi müəyyənləşdirdik və biz strategiyamızı tamamladıq. Amma burada önəmli bir məqam var. Biz öz tərəfimizdən bunları edirik şirkət olaraq. Hər bir şirkət öz tərəfindən strategiyasını hazırlayır, bunlara baxır, bütün resurslara baxır, üstünlükləri müəyyənləşdirir, edirik. Amma bazarda bizim rəqiblərimiz var. Bəs rəqiblərimizlə bizim əlaqəmiz necədir? Bəli, bizim strategiyalarımız və qərarlarımız rəqiblərimizin strategiyalarından sıx əlaqəlidir. Mən hətta deyərdim ki, bunlar aslıdır. Yəni, əlaqə hardan yaranır? Bazarda iki rəqib var. Bazarda iki rəqib var və bu rəqiblər əslində heç biri bazara tam hakim deyil. Biri qazancını artırmaq istədiyindən digərinin payından alacaq. Yəni, burada əlaqə formalaşmış olur və şirkətin izlədiyi strategiya onu uğura gətirə bilər, amma sadəcə bu deyil, rəqibin izlədiyi strategiya da bunun uğuruna təsir edəcəkdir. Burada nə var? Şirkət və rəqib prizmasından. Şirkət qərar verir tez zamanında, tez zamanı burada bugünkü günü göstərir və tez zamanda verdiyi qərarın rəqib tərəfindən gələcəkdə T+1 zamanında bir reaksiyası gözlənir. Yəni, əgər bugün çay bazarına şirkət yeni çay məhsulu, yeni marka ilə çay bazara verirsə, bunun bir gün sonra rəqib dediyimiz başqa bir çay firması bir reaksiya verəcəkdir. Ya qiymətini salacaq və ya bir ay sonra yeni məhsul çıxardacaq, amma əsas məsələ rəqabətdə şirkətin əgər bir qərar, bir fəaliyyət elədiyində 4 dəqiqə qalıb. 4 dəqiqə. Tamam. Bir fəaliyyət elədiyində rəqiblərin reaksiyalarını nəzərə alaraq öz strategiyalarını tətbiq eləməkdir. Rəqabət bir yarışdır. Çünki burada bir neçə şirkət var və onlar bir-birindən üstün olmağa çalışır və bu yarışda iki tip yarışması olur. Birincisi, qalib olmaq üçün yarışanlar, ikincisi isə məğlub olmamaq üçün yarışanlardır. Qalib olmaq üçün yarışan şirkətlər proaktiv, agresiv şirkətlərdir. Bazara hücum edən şirkətlərdir, hədəfləri var, böyümə hədəfləri var, innovasiyaya fokuslanırlar və dəyişikliklərə tez uyğunlaşırlar. Məğlub olmamaq üçün yarışan şirkətlərdə isə daha passiv, ehtiyatlı gözləmə mövqeyi olur və onlar dəyişikliklərə sonradan uyğunlaşırlar. Prinsip olaraq bu bizə nə verir? Bugün baxdığımızda Azərbaycan bazarında ən böyük şirkətlərimiz hamısı qalib olmaq üçün çalışan şirkətlərdir, yarışan şirkətlərdir. Əgər şirkətləriniz məğlub olmamağı, uduzmamağı hədəfləyirsə, bu o demək ki, gələcək zamanda o şirkət mütləq bir şəkildə vaxtla, zamanla uduzacaqdır. Çünki qalib olmaq üçün çalışan şirkətlər hamısı bazara hücum edəcəkdir. İnnovasiyaya yatıracaq və rəqabət üstünlüklərini artıracaqdır. Digər tərəfdən birinci hərəkət edən və ikinci hərəkət edən tipi haqqında danışacaq. Yəni, birinci hərəkət edən tipim mənəm. Bugün birinci çıxdım və problemlərlə qarşılaşdıq. Amma birinci, bazarda birinci, rəqabətdə birinci hərəkət edən şirkətlərin üstünlükləri də var. Təhlükələri də var, zəif cəhətləri də var. Üstünlükləri nədir? Əgər bazara birinci hərəkət edirsinizsə, birinci məhsul verirsinizsə, birinci qiymət qaldırırsınızsa, rəqabət üstünlüyü verərək, fərqlilik yaradırsınızsa, siz daha çox mənfəət qazanacaqsınız. Çünki rəqibiniz sizlə rəqabət apara bilməyəcək, çünki siz bazara bir yenilik təqdim elədiniz. Müştəri sədaqəti yaradır. Birinci hərəkət etmək. Çünki müştərinlə həmin məhsulda
ilk olarak siz kontakta keçirsiniz, siz təqdim edirsiniz məhsulu və sadiq müştəri yaratmaq imkanınız daha çoxalır. Təhlükələr nədir? Əgər siz birinci olaraq hərəkət edirsinizsə, burada risklər var, qeyri-müəyyən işlər var. Sizin müştərinin inandırmaq, məlumatlandırmaq üçün əlavə inşaf, bu həm məhsul inşaf xərcləri ola bilər, həm də marketin xərcləri ola bilər, bu xərcləriniz var. Bəs ikinci hərəkət edən nədir? İkinci hərəkət edən şirkət gözləyir, gözləmə mövqeyi alır burada və üstünlükləri qeyri-müəyyənlik bazarda azaldıqdan sonra bir fəaliyyət göstərir, bir qərar alır. Bazar araşdırması etmək imkanı var. Çünki artıq bazar formalaşır, istehlakçılar birinci hərəkət edənin məhsullarından və ya qərarlarından təsirlənirlər. İkinci hərəkət etmək bu cəhətdən onların birinci hərəkət edənin təcrübəsindən istifadə edir. Onların uğurlarını və uğursuzluqlarını görür, onlardan dərs alır və ya istifadə edir və vaxt qazanır. İkinci hərəkət edən üstünlüyü odur ki, müəyyən bir vaxt qazanır öz məhsulunu inkişaf elətdirməsi üçün, təkmilləşdirməsi üçün. Təhlükələr nədir? Burada əsas təhlükələr birinci, bazara birinci girənin qazandığı uğurlu olmasıdır. Yəni, çox uğurlu olmasıdır. Necə? Yəni, rəqabət üstünlüyünün üstün ola bilməmə, rəqabətdə üstün ola bilməmə, o keyfiyyətdə rəqabət edəcək məhsullar təqdim edə bilməmə və sadiq müştərilərini birincidən alma. Ən əhəmiyyətli problemlər, təhlükələr bunlardır. Digər bir məsələ, yəni əslində biz rəqiblərimizi müəyyənləşdirdikdə rəqiblərimizin davranış modelinə baxmağımız vacibdir. Hər bir şirkətdə qəbul olunmuş davranış modelləri olur. Bu nədir? Nəyə göstərir? Əslində bu rəhbərlikdən gələn və ya o idarə etmə təcrübəsinin formalaşdırdığı bir təlimatlar olur və şirkətlər hər zaman o tip yanaşmayı meyil edirlər. Amma bu o demək deyil ki, onlar hər zaman, rəqiblər hər zaman eyni davranacaqlar. Rəqiblər hər zaman eyni davranmırlar, fərqli cür davranırlar. Düzdür, onların davranışlarında qanuna uyğunluqlar olur, amma bu o demək deyil ki, eyni qazanacaq. Ona görə rəqiblərimizi tanımaqda biz müəyyən səhvlərə yol veririk və bu səhvlərdən qaçmaq və düzgün qərar almaq üçün rəqiblərdən gələn siqnalları düzgün oxumaq, onları çox yaxşı tanımaq və davranışlarında qanuna uyğunluqları tapmaq çox vacibdir. Yəni, burada rəqib tipini müəyyənləşdirmədə və ya gələn siqnalları analiz etməkdə, məsələn, pokerdən bir misal vermək istərdim. Yəni, pokerdə bir oyundur və orada kartlar əsas qalibiyyəti müəyyənləşdirir və heç bir rəqib bir-birinin kartını görmür. Amma rəqiblər bir-birlərini görürlər və o rəqiblərin davranışlarından, oturuşlarından, bəhsə girmələrindən bir siqnallar alaraq rəqiblər bir-birlərini təhlil edirlər, anlamağa çalışırlar və əgər onlar rəqibin davranışlarında qanuna uyğunluqları öyrənə bildirlərsə, tapa bildirlərsə, onda qalib gəlirlər və üstün olurlar. Bu da eyni şəkildədir. Əgər rəqabət ediriksə, rəqibimizi çox yaxşı tanımalı, siqnalları oxumalı, onların fəaliyyətlərini izləyərək qərar vermədə, idarə etmədə qanun uyğunluqlarını müəyyənləşdirməliyik. Son olaraq, burası tez keçəcək, vaxtım bitdi deyəsən. Bəli. Nokia bildiyiniz kimi Microsoft-a satıldı. 2013-cü ildə. Və bu satılanda Nokia-nın bütün rəhbərləri mətbuat konferansı keçirdilər və ağladılar hamısı. Belə bir case var. Elop, Nokia-nın CEO-su o dönəmdə dedi ki, biz heç bir səhv etmədik həmin mətbuat konferansında, amma nədənsə biz uduzduq, dedi.
Yani bu aslında çok ciddi bir iddiadır. Səhv etmedik, ama uduzduk. Təbii ki Nokia büyük səhvler eləmişdir. Burada sadece olarak mən göstermek istedim ki Nokia öz strategiyası var idi. Aşağıdakı insana dikkat yetirin, öz yoluyla gedir, qaça qaça gedir və heç bir səhv eləmir. O strategiyasına, hədəflərinə doğru gedir. Amma siz səhv eləmədiniz, bəs rəqibləriniz nə etdir? Əsas fokus nöqtəsi budur. Əgər rəqibiniz Supermandirsə və onun xüsusiyyətlərinə malik bir insandırsa, siz ona baxmalısınız. Çünki o sizi keçəcək, o sizə üstün olacaq. O sizdən üstün olacaq. Şans və təsadüf, nədənsə uduzluq yoxdur. Səbəblər var. Və bugünkü Nokia'nın rəqabət edə bilmədiyi bazarda artıq super güclər, yəni Apple, yəni iOS, Android, Apple, Samsung rəqabət aparır. Və şirkətlər Nokia'nın da etməli olduğu bu rəqibləri çox yaxşı tanımaq, izləmək, özünü dəyişdirərək onlarla rəqabət aparmaq olmalıdır. Amma onlar bunu edə bilmədilər, bunu tuta bilmədilər və nəticədə heç özləri də başa düşdüyüm qədərlə dərk etmədən bazar paylarını itirdilər. Son olaraq ən son cümləmiz strategiyanı çox yaxşı təsvir edən el məsəli, hara getdiyini bilən adama bütün aləm yor verir. Əsas olaraq dəyişmək üçün biz hara getdiyimizi, nə istədiyimizi çox yaxşı bilməliyik və rəqabətdə güclü olmalıyıq və dediyimiz kimi var olmalıyıq. Oldu. Təşəkkür edirəm. Təşəkkürlər. Minnətdaram. Sual cavab olacaq axırda və biz ən yaxşı sual verən iki nəfərə hədiyyəmiz də olacaq. Amma ilk sualı mən fürsət olmuşkən, mikrofonum olmuşkən vermək istəyirəm. Sənan bəy, siz dediniz ki, rəqibi izləyib ona uyğun davranmaq lazımdır, nəzərə almaq lazımdır rəqibin davranışlarının, qərarlarının. Biz müşahidədə, pratikada iki şey görürük. Bir rəqibə baxır, əskiliklərin başını aradan qaldırsın, rəqibdən nə əskikdirsə. Bir də var ki, daha çox rəqibdə olmayan nələrsə başlayır öz eləməyə, daha birinci öz eləmək istəyir. Buna sizin şərhinizi bilmək istəyərdim ki, balansı necə burada tutmaq lazımdır? Daha çox hansına üstünlük verir? Əskikçilikləri aradan qaldırmağa fokuslanmaq lazımdır, yoxsa hücum mövqeyində olmaq lazımdır? Rəqibdə olmayan şeyləri önə çıxartmaq lazımdır. Yəni, mən həmişə öz təcrübəmdə bunları kompleks şəkildə baxmışam. Yəni, şirkətlər əslində davranış sərgiləyirlər. Yəni, onların idarə etməsi bir davranış sərgiləyir və onları mən çox zaman insanlarla müqayisə edirəm. Təbii ki, bir çatışmamazlıq varsa, o deməkdir ki, rəqabətdə uduzuruq. Biz məğlubuq. İlk növbədə o çatışmamazlığı aradan qaldırmaq çox vacibdir. Amma o da müdafiə mövqeyinə sarıraq səni. Davamlı olaraq müdafiədə olursan. Davamlı olaraq müdafiədə olursan. O sizi müdafiə mövqeyinə gətirə bilər. Amma siz çatışmazlığı aradan qaldırmaq əslində daha üstün bir məhsul da bazara verə bilərsiniz. Yəni, rəqabətin burada kontekstinə baxmaq lazım. Bayaq qeyd elədim, hansı rəqabət üstünlüyü? Əgər siz xərclərlə rəqabət üstünlüyü əldə eləmək istəyirsinizsə, o demək ki, siz daha standart bazarda rəqabət aparırsınız, standart məhsullar bazarında. Və o standart məhsullar bazarında məhsullar bir-birlərinə çox yaxın olduğu üçün siz rəqiblərə çox oxşarsınız, həm keyfiyyət olaraq, həm şey olaraq. Və insanların beynində yaratdığınız dəyərlərlə onlarla rəqabət apara bilərsiniz. Yəni, mənim buradakı şərhim ondan ibarətdir ki, çatışmamazlıqlar bir şirkətdə varsa mütləq şəkildə aradan qaldırılmalıdır. Bunun üçün ayrıca bir plan olmalıdır. Amma rəqibdən fərqlənmək, hücum eləmək, qalib olmaq üçün yaddan çıxartmalıdır. Digər plan, bəli.